Hər kəsə salam, hər vaxtınız xeyir. Bu gün sizlər üçün çox dadlı qəlinaltı reseptimi bölüşürəm. Resept üçün 4 ədəd kartofun qabığını soyub yumuşam. Uzun sov formada doğrayıram. Ocağın üzərində yağı isitmişəm. Kartofları yağa ataraq qızardıram. Kartofları yağ atarkən diqqətli olun. İsti yağ əlinizə sıçramasın. Kartoflar bişərkən mən də 2 ədəd toyuq filəsini doğrayıram. Filəni istədiyiniz formada doğraya bilərsiniz. Mən uzun sov formada doğradım. Filəni doğrayaraq ocaqda pişən kartofu ara sıra qarışdırıram. Pişən kartofların üzərinə 1 çay qaşığı duz əlavə edib qarışdırıram. Boş qabın üzərinə salfet sərmişəm. Pişən kartofları salfetin üzərinə düzürəm ki, artıq yağı süzülsün. Tavanı heç dəyişdirmədən, eyni tavada və eyni yağda toyuq filəsini də qızardıram. Ət də pişərkən mən də qəlyanaltının sosunu hazırlayıram. Sos üçün ketçup və mayonez lazım olacaq. Gördüyünüz şəkildə hərəsindən az-az olaraq bir qaba əlavə edirəm və qarışdırıram. Bu şəkildə sosumuz hazırdır. Tərəvəz olaraq bizə 1 ədəd xiyar, 2 ədəd orta boy pomidor lazım olacaq. Xiyarın qabığını soymuşam, kartof kimi doğrayıram. Pomidoru da lay-lay doğrayıb bir kənara alıram. Bu arada toyuq filəsi bişdi. Mən bişən ətləri başqa bir boş qaba alıram. Ətlər biraz böyük olduğu üçün çəngəl və bıçaq köməyi ilə xırdalayıram. Gördüyünüz bu şəkildə xırdalayıb üzərinə duz səpirəm. Və qəlyanaltımızı yığmağa başlayaq. Gördüyünüz ardıcıllıqla qəlyanaltını yığıram. Marketdən aldığım dönər lavaşın hazırladığım sosla isladıram. Əvvəlcə kartofu, daha sonra xiyarı, döşətin, pomidoru düzürəm. Düzəndən sonra səliqəli şəkildə lavaşı büçürəm. Qəlyanaltını bu şəkildə hazırlayıb bir kənara qoyuram. Sonda sizə neçə ədəd çıxdığını göstərəcəyim. Məndə 9 ədəd qəlyanaltı alındı. Maşallah, bol bərəkətli çıxdı. Bu şəkildə hazırlayıb soyuducuya qoyuram. İstədiyimiz zaman soyuducudan çıxardıb tosterin arasında isidib yeyirik və bu şəkildə çox ləzzətli alınır. Sizlər də hazırlayıb nuş edə bilərsiniz. Bəyəndinizsə like etmək, kanala abunə olmağı unutmayın. Sağlıqla qalın.